Bakının mərkəzində içərisində 5500 manat və 10000 dollar olan çanta aparılıb. Yeniyavaz.com xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, dinin 102 xidməti zəng mərkəzinə iyulun 25-də Bakı Dəmir Yol Vağzalının yaxınlığında paytaxt sakini Umudova zor tətbiq edən şəxsin içərisində 5500 manat və 10200 ABŞ dolları olan çantasını soyğunçuluq yolu ilə talayıb qaçması barədə məlumat daxil olub. Nəqliyyatda Baş Polis İdarəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində soyğunçuluğu törətməkdə şübhəli bilinən Neftçalar şəhər sakini Əkbərov müəyyən edilərək saxlanılıb. Şəxsi axtarış zamanı ondan heroin və metamfetamin aşkar olunaraq götürülüb. Nəqliyyatda Baş Polis İdarəsində araşdırma aparılır.